Bir de vurmaz neylerde, meşgul var da bir tübü dedi ki, biz de onun hemşemize biraz Türkiye'yi, hep bize özünüzü çok tercihlenir. Biraz tevazuşan olun. Tevazuşan neden uzak? Bizi sevenlerin sayı saniye ve saniye artır. Bu diyetten bir adam oldu. Ama her hafta ekürde olsa bu ene beni olan. Memnunum. Ne həvəs olmur. Yine hazırlar gün başına döyəndə. Sənin yer axtarsan ki, istirahat eləyəsən. Çox rəzrəz olsa sizin görüşünüzə gəlməyə hazır. Rəzrə nə idi? İri alıram. Eşitiniz də, xırdalandı bu komüsü. Üç dəfə var. Nəyəsə, efirdə böyük tənəfsidir. Uzaq bir yerdə, qurt dərəsi bağlarında. Nə üçün məhz burada? Çünki burada Dünnəmiz, Dünnəmin qonağı ilə tanış olacaq. Dünnəmin ilki qonağı məşhur musiqçidir. Ona maestro deyirlər. Hansı maestro? Birazdan biz onunla tanış olacaq. Əgər evini tapa bilsək, əlbəttə. Mən də buraları heç yaxşı tanımıram. Mən necə tapaq onu? Bəlkə zəng eləyir, Röşən. Alo, Cemil biz gelmişiz, haradadır Simba? Ha. Aha, oldu. Hoş geldin. Necəsin? Sağ ol. Necəsin? Biz hər belə tatlıq ben. Birinci size danıştığım maestro, maestro Ceyhun'dur. Bugün o benim bölmemin konağıdır. Daha doğrusu biz onun konağıyız. Bizim respublikamızın özel aktrisası Gülşən xanım Qurbanova ilə bir yerdə konsertdə çalışırdıq. Deməli, o da məni anons eləməlidir, elan etməlidir. Gülşən xanım çıxdı, indi isə skripkada çıxış edir. Maestro Ceyhun. Elə sözün düzü gözlənilməz oldu və alqışlar da qarşılandı Gülşən xanıma, mənim ekonomiyyətlə, məndən başqa çıxış edən oldu sənətçilərə. Və məsələ də belə, o vaxtdan da elə belə qaldı. O vaxtdan da elə Maestro Ceyhun, Maestro Ceyhun. Musiqiçi olan kəs artıq musiqiçi doğulur dünyaya. Yəni Allah-u Teala tərəfindən ona dünyaya gəlişilə bir yerdə vergi verilir ki, bu vergi də bəzisində 3, 4, 5, 6, 10 müxtəlif yaş vaxtında özünü biruzə verir. Ya uşaq mənim kimi götürür, tabaq çalır, ya bir taxtanı götürür, güya gitara çalır. Bax, bu qəşəng oğlanı görürsünüz, evdə oxlağı götürür, belə-belə elə ki, qəskirik də çalır da. İndi sizə onun talantı var, istedadı var mı? İndi istedadım var, hələ ki uşaqdır, dəcəlli edir bütün uşaqlar. İnşallah, nə görürsən, deyirsən. Ağıllıdır. Mən görürsün, mən nə deyirsən?
Ben şu anlıkta valla dercen disem olmamışam biraz bir. Ben onu bilmem ki indiden de onu bilmem uşağılığından da bildim ki. Ben skripka sesi eşilende her şeyi unuturdum, gelirdim. Ya televizyonda, radyoda, hanımı çıkardım, kaldım, oturdum, bakırdım. İster kino olsun, ister veriliş. Skripka ait ne bir yeni iş görende, ne bir tez olanda, hemşe maraqlanırdım ki, ben bu sənətin her şeyini bilməliyətirdim. Her şeyini bilmək olmamış. Amma maksimum dərəcədə çalışırsan ki, gerek çox biləsən ki, o çox bildiyi bir de hiç olmasa öyrədəsən. Yani bizim xalqımıza, bizim nesillərə bu Avropa aləti yad bir alet kimi gelmesin, biz bu aleti doğmalaştırıp Azerbaycan musikisinde lazım seviyede bu alette günü bugün sabah ne vaxt olur olsun ifa edeyim, öz medeniyetimizi daha da isteklendireyim, şarkıların artırır. Qabaqlar burada canlı qol üstündə qoyulub, sonra qalxıb çiyinə, qol üstündə qoyulub. Harbisa 15-16-cı əsr, o da yenə sporlu məsələdir. Fransa-İtaliya ərazisi, bu iki ölkə ərazisində yaranma ehtimalı var. Mən var ki, 27 ilimin, 20 ilimin bunun məktəbinə, musiqi texnikumuna, konservatoriyasına sərf eləmişim, məsələmişim. Klasik məktəblə, klasik pastanovka ilə, o tutuş qaydası ilə yanaşıb, xalq musiqilərində şərq aləmini də bilmişəm, öyrənmişəm və günü bu gün də öyrənirəm. Biz hamıza hamıza da öyrənirəm. Çətindir. Ona görə də çətindir, yox, belə dəhşət. Uşaq vaxtı yadımda gəlir ki, arada bir dəfə nəsə bəlkə istəndim. Olmurdu da belə tuturdum, adamın burası mazol edirdi, əlim ağrıyırdı. Biz o sınçoka kanifol vururuq ki, yaxşı səs çıxsın. O da burnumuza girən kimi askırırdı. İndi maşallah, o xəstəxanaya ora-bura gedəndə mənim yanımdakılar burnum tut dərmanı, mən onu hiss eləmirəm. Yəni, haradasa bərkidir adam, daş kimi eləyir. Yəni, belə gözəl xüsusiyyətləri var. Həm də ən çətin alətin də, ləzzəti də ən gözəl olur. Mən demirəm, bütün alətlər gözəldir, amma nəsə skripka mənə daha çox xoş gəlir. Şəhla xanım, bu söhbətlər üstündə nə qədər etsən danışmaq olar? Ona görə də, bağın meyvəsindən dadada da, öz həyətimizdən də o ulduzlar yeri, Məhəmməd, öz bağımızdan, yox, öz həyətimizdən. Ekmişəm, bir dəfə deyim, konsertlərin birində, skripka çalanda, sizin biri qırılıb. Necə çıxıbdan vəziyyətdən? Bilirsiniz, belə hallar çox olur, konsertlərdə dolub, bir-iki yerdə dolub, belə halları sözün düzü, Suvarovun bir sözü var, böyük Rus sərkərdəsi. Deyir, təlimdə bərkməlisən ki, döyüşdə asan bu. Elə o sözə istinad olaraq, mən öz evdə məşqlərim vaxtı, bir də görürsən ki, simləri gördüm, çalırdım, açırdım, kisimdə çalırdım ki, sabah belə bir hadisə ola bilər və yaxud da ki, elə əsərlər var ki, biz onları bir simdə çalırıq. Əsər dinlərdə bir sim üçün yazılıb, belə çətin başlanan əsərlər var. O sarıdan biz ümumiyyətlə, profesional musikçi belə hallara qabaqcadan hazır olmalıdır. Öz musiqilərim olub, musiqi məktəbində olurdu da dəstələmişəm. Hal-hazır ki, vəziyyətdə də əsas ümumiyyət olaraq klasik musiqiləri yeni aranjmanda, yeni formada, yəni artırmaqla, bəzisinin yan yörəsini düzəltmə şərti ilə günü bu gündə xalqımızın ixtiyarındadır, bizi alqışlayırlar. Mən iki skripka ilə hal-hazırda işləyirəm. Biri qəşəng akustik skripkadır. Əsərlərdə də həmişə çıxış eləmişəm ilə. Digəri isə elektrik skripkasıdır. Onun da özünə məxsus səsi var. Biri usta işidir, yerə bir taxtadan musiqiqlər, bir də ki, elektrik skripkadır. Beyoğlu, mağdur, sadəlgərə, çox sağ olun. Mən sevinirəm ki, Azərbaycanın sadəyini var. Növbəsi sürətdə Nakit də sənətkarlarla söhbət edəcək. Öz işinin sənətkarları ilə.
Sənlərdən fərqli olaraq, mən bağda baxdada yox, sənətkarlarla iş başında çəpətətətəm. Mövzum isə məktəb qeymləri haqqında olur. Biri deyəcək ki, bir məktəb qutardır, bunların əzəl məktəb haqqında söz söylədi qutarmı. Gözünüzü yumul olacaqsınız, görəcək ki, məktəb qeymə başları. Onda qeymə bir şey haqqlarında deyəcək ki, nafı çoxdur. Mən bu geyimlər çox xoşuma gəlir. Məktəbə məktəbli geyim ilə gedərlər. Bu işdə sənətkarlarında uğurlar arzulayır. Hava da çox istəyir. Yox, dəniz havası. Dəniz demişkən, növbəti sujetimiz də dəniz haqqındadır. Daha doğrusu xilas edicilərdəndir. Görəsən, anilərin sujeti alındı. Gəlin birlikdə baxalım. Mövzumuz da çox maraqlıdır. Belə ki, biz bu günlərin harcəçilərlə söhbət aparacağıq. Topiş qızımız da çox heysəndir. Dəniz sıçməyi xatırlamızı götürməmişik. Amma eydir o. Sifətimiz üzərində deyil. Beləliklə, keçək sifətimizə. Onların rahatlığının peşində duran mühafizə rəhbəri Fələstindir. Fələstindir, bəkəndə biz işimiz barəsində danışardınız. Deməli, bizim işimizin əsas başlıca məqsədi səbəbi andırı oldu ki, burada gələn insanların dincəlməyə gələn, yəni çimərliyi də dincəlmək istəyən insanların narahat etməsinlər. Dincəlmələrin o istirahatlar pozmasınlar. Ya onların özəndə olan əşyaları, məsələn, uğurlu hadisələri olmasın, qanqarası olmasın. Yəni, Ay, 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 ay